Axşamınız xeyir olsun əziz xanımlar. Deməli biz Azərbaycan Respublikası təhsil haqqında qanundan maddə 14-dəyik. Yəni maddə 14-də nədən danışılırdı? Maddə 14-də təhsil müəssisəsindən danışır, elə deyilmi? Məsəl üçün ilk öncə hansınızdan başlayaq sual cavaba? Elə bil ki, hərənizi bir-iki sual verə-verə gedərəm də bütöv sualı vermərəm hamınıza. Yəni bir adama hamı sualı vermərəm digər dərsək kimi. Məsəl üçün hansı xanımla başlayaq? Əl qaldırın, orada əl işarəsi var. Əlinizi qaldırın. Mən özüm mü seçim? Özüm seçim hansı xanımla başlayaq? Mən ekran paylaşımı edəndən sonra tam olaraq adlarınızı görmürəm. Burada onda Zərif xanımla başlayaq. Bəli, müəllim, axşamınız xeyir. Axşamınız xeyir. Aha, deməli, biz burada maddə 14-dən danışırdıq və burada təhsil müəssisəsindən danışılır. Bəli. Təhsil müəssisəsi deyəndə nə başa düşürsünüz? Necə cavablandıra bilərsiniz bunu? Siz bilməyən, mən deyəcəm sizə cavabını. Yəni, bu ekran kaydı qalır yaddaşda. Göndərəcəm sizə və siz verilən sualların cavablarını versəz ola bilər. Verməyəndə də mən özüm o sualları cavablandıracağım. Məsəl üçün, təhsil müəssisəsi. Təhsil müəssisəsi deyəndə nə başa düşür? Deməli, təhsil müəssisəsi müvafiq təhsil proqramları əsasında təhsil prosesini həyata keçirən və məzunlara müvafiq təhsil haqqında dövlət sənədi verən qurumdur. Belə deyirək. Məsəl üçün, təhsil müəssisəsi deyəndə deyir ki, müvafiq təhsil proqramlarıdır. Yəni, ona uyğun, təhsilə uyğun müvafiq təhsil proqramları əsasında təhsil prosesi həyata keçirilir təhsil müəssisəsində və sonunda da məzunlara müvafiq təhsil haqqında dövlət sənədi verən bir qurumdur. Yaxşı, digər sualımı verim sizə. Deməli, Azərbaycan Respublikasında mülkiyyət növünə görə hansı təhsil müəssisələri fəaliyyət göstərir? 3 növü var, dövlət, bələdiyyə, bir də özəl. Ay, sağ ol, bəli, dövlət, bələdiyyə, özəl. Daha bir sual verim sizə. Deməli, Azərbaycan Respublikasında, məsəl üçün, bizi təhsil müəssisələrimiz də mənfəət əldə etmək məqsədi güdürmü? Yəni, Xeyr, müəllimə, xeyr. Aha, yəni, bəli. Deməli, bizdə dövlət təhsil müəssisələrimiz heç bir mənfəət əldə etmək Əldə məqsədi etmir. güdmür. Yalnız Bəli. bizim təhsil müəssisələrimiz gələcək cəmiyyətimizin üzvləri olan hər bir uşağın savadlanması üçün, onların təhsil alması üçün əlindən gələn hər bir şeyi edir. Deməli, bizdə burada bir dəqiqə. Mən ekran paylaşımı edəndən sonra görə bilmirəm kimlər var, amma bir belə gedək. Təhsil müəssisəsinin hansı tiplərini tanıyırsınız? Hansı tiplər saya bilərsiniz? Məsəl üçün, belə deyək də, burada ilə verilir. Məsəl üçün, 14.5.1 belə-belə neçə dənə təhsil. Məsəl üçün, məktəbəqədər təhsil müəssisələri deyəndə, məktəbəqədər təhsil müəssisələri hansı tipləri var? Necə deyə bilərsiniz? Körpələr evi, uşaq bağçası, sanatoriya, uşaq bağçası. Üzr istəyirəm, Zərif xanım danışsın, sonra digər xanımlara mən sual verəcəm. Biraz səslər qarışır. Hər birinizə deyəcəm, sual verəcəm. Aha, sonra? Deməli, müəllimə, uşaq bağçaları, körpələr evi, sanatoriya tipli körpələr evi, sonra məktəbəqədər təhsil müəssisələri. Məsəl üçün, baxın, burada bir dənə də sual yarana bilər ki, orada görürsünüz ki, deyir ki, təhsil müəssisələrinin hansı tipləri var deyəndə, məktəbəqədər təhsil müəssisələrinin tiplər sayılır da burada. Məsəl üçün, körpələr evi uşaq bağçası, sanitar tipli məktəbəqədər təhsil müəssisəsi. Bunlarda nə başa düşürsünüz? Məsəl üçün, uşaq bağçası nədir, körpələr evi nədir? Nə başa düşürsünüz burada?
Uşaq bağçası müəllimə, deməli 2 yaşdan deyək də, 2 yaşdan məktəbə qədər olan dövrə qədər olan uşaqları ə, öyrətmək deyək də, təhsilə hazırlamaq kimi bir şey. Belə deyək, birinci baxaq körpələr evi. Körpələr evində 1 yaşdan 3 yaşa qədərdir. Körpələr evi Bəli. uşaq bağçası 1 yaşdan 6 yaşa qədərdir. Belədir. Aha, Bir də sanator tipli deyəndə də o sağlamlıq imkanları məhdud olan uşaqlardır da onlar. Məsəl üçün sanator tipli bəli. məktəbə qədər təhsil müəssisəsi də onlardır. Yaxşı, digər xanımımız olan Samirə xanıma verək suallarımızdan. Hamınız az-az çatsın, sonra dərs izahına da vaxtımız qalsın. Onsuz Tamam. mən məsəl üçün bunu nöqtə-nöqtə ilə əzbərləmək lazım deyil də. Sadəcə olaraq oxuyub belə suala cavab tapa bilirsinizsə kifayət edər. Samirə xanım, bəs ümumi təhsil Bəli. müəssisələrindən Tamam. hansı tiplər deyə bilərsiniz? Məsəl üçün təhsil müəssisələrinin bu tipləri var idi ki, məktəbə qədər təhsil müəssisəsindən saydıq. Bəs ümumi təhsil müəssisələrindən hansıları idi? Lisey, gimnaziya, Ondan sonra öncə ibtidai, ibtidai idi, ümumi ibtidai orta. sinif, ümumi təhsil, orta təhsil, sonra o tam və orta ümumi təhsil məktəbləri, sonra Bəli. Deməli, ümumi ibtidai, ümumi orta, tam orta, ümumi təhsil məktəbləri, lisey, gimnaziya, məsəl üçün xüsusi ümumi təhsil məktəbləri, ümumi təyinatlı internat tipli, ümumi təhsil məktəbləri, internat tipli liseylər, bunlar idi hər birisi. bəli. Deməli bir də bir də məktəbə qədər təhsil müəssisələr orada var idi ki, məsələn, yaradıcılıq və inkişaf mərkəzləri, ekologiya və turizm Bəli, mərkəzləri. sonra uşaq və gənclər, sonra idman və şahmat mərkəzləri, sonra Bəs peşə məktəbləri, təhsil sonra uşaq gənclər müəssisələrindən, idman peşə təhsil müəssisələrindən, peşə təhsil, peşə liseyləri var, sonra bəli, peşə peşə məktəbləri məktəbləri, peşə var. təhsil mərkəzləri, bəli. Bəs orta ixtisas təhsil müəssisələrindən, Orta ixtisasda kolleclər daxildir. bəli, ali təhsillə Kolleclər. bəs? Universitet, sonra universitet, institutlar, sonra Bəli, akademiyalar. Bəs əlavə təhsil Bəli. müəssisələrindən? Sonra bilmədim onu. Burada yenə də universitetlər, institutlar, mərkəzlərdir. Bəli. Bir də təhsil fəaliyyəti həyata keçirən digər müəssisələr var idi. Bu digər müəssisələr deyəndə hansılar idi? Məsəl üçün, İncəsənət və rəssamlıq sağ olun, məktəbləri, bəli. sonra Bəli. musiqi məktəbləri. Turanə xanım, olar sizinlə? Salam. Turanə xanım, aça bilirsiniz səsi? Zibə xanım, sizinlə danışaq. Müəllimə, salam, necəsiz? Siz idiniz mənə yazan oxumamışam deyən. Aha, uşaq əməliyyatı olunub, məlumat Allah şəfa vermişdim versin, sizə. Allah kömək olsun. Hə, Yaxşı, onda Sevinç çox sağ xanımla olun. danışaq. Sevinç Qulaq xanım. asacağam, Olar. dinləyəcəm ürək. Sevinç xanım, Hı hı. buyurun. Eşidirsiniz Sevinç xanım? Sevinç xanım, səs aça bilirsiniz? Mən görə bilmirəm sizi. Burada mən ekran kaydı edib şeyə keçmişəm. Materialı qoymuşam. Sevinç xanım, səsim gəlir sizə? Müəllimə, deyəsən yoxdur axı qrupda. Əlmə yoxdur, burada qrupda. Mən onda yaxşı sizlə davam, Zərif Qrupda yox. xanımla davam elətdirim. Heç nə olmaz, fərqi yoxdur. Onsuz da dinləyin. Kim nə cavab verir, versin. Zərif xanım, eşidirsinizmi? Zərif xanım da mı getdi yoxsa? Buradayam müəllimə, buradayam. Səsinizi çıxarın da. Zərif xanım, Yox, deməli, aça bilmədim. müxtəlif tipli təhsil müəssisələri deyəndə hansıları idi? Müxtəlif tipli.
Ay müəllimə, bilmədim. Məsəl üçün, baxın, müxtəlif tipli təhsil müəssisəsi, təhsil kompleksi deyəndə, məsəl üçün, bunlardır ki, kampus formasında fəaliyyət göstərirdi. Mən sizə kampus nədir demək istəyirəm. Məsəl üçün, deyə bilərsiniz ki, bəs kampus nədir? Kampus bilirsiniz nədir? Kampuslar müvafiq maddi-texniki bazaya və infrastruktura malik təhsil kompleksidir, şəhərciyidir. Məsəl üçün, elə müvafiq maddi-texniki tədris bazası onda daha geniş olur, daha yaxşı təşkil edilir. Bunlar belə təhsil kompleksidir, şəhərciyidir də. Maddi-texniki Əsasən yay məktəblərinə aha, göndərirlər bəli, uşaqları, elə bir şey. maddi-texniki tədris bazası və infrastrukturundan da biz keçəcək. Yəni maddi-texniki tədris bazası və infrastruktur deyəndə məktəblərdə, ümumiyyətlə belə təhsil müəssisələrdə, komplekslərində, kampuslarda daşına bilən və daşına bilməyən əmlakdan danışılır. Gedir burada söhbət. Aha, bir də belə bir sual verim sizə. Məsəl üçün, ucqar kənd yerlərində şagirdlərin necə təşkil edilirdi dərsə? Məsəl Bəli, üçün, sinifdə onlar müəllimə uşaqlar az məsəl üçün, olanda siniflər necə təşkil komplektləşmə olur. olunurdu? Necə? Siniflərdə uşaqlar az olanda komplektləşmə olur. Bəli, Müxtəlif siniflərdən, bəli. Bəli, bəli. Yəni, əgər ki, ucqar yerlərinə uşaq sayı azdırsa, Azdırsa. bəli, yəni orada da müəllim çatışmamazlığı varsa, əlbəttə ki, mütləq şəkildə orada siniflər birləşdirilir. Şagird sayı az olan ibtidai sinif kompleks siniflər təşkil olunur. Həqiqətən elə ucqar yerlər var ki, qar yağdısa, buz oldusa, yəni oralara gediş-gəliş çox çətinləşir. Ucqar yerdir, gediş-gəliş olmur, çox uzaq məsafədir. Yəni məcburiyyət qarşısında uşaqlar təhsildən kənarda qalmasınlar deyə belə edirlər. Bu cür edirlər də. Bəli. Bir də valideynlərini itirmiş uşaqlar necə Valideynlərini itirmiş uşaqların təhsil haqqını dövlət qarşılayır. Bəli. Birini və ya hər ikisini itirmiş. Aha, valideynlərini itirmiş və valideyn Yox, himayəsində daha məhrum doğrusu olmuş birinə uşaqlar. aid deyil deyəsən, ikisini də, iki valideyni də itirmiş. Deməli, valideyni itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlar, habelə onların arasında olan şəxslər bütün tipdən olan dövlət təhsil müəssisələrində müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi elmi, təşkilatı, magistratura səviyyəsində, habelə bələdiyyə və özəl ali və orta ixtisas peşə təhsili müəssisələrində ödəniş əsaslarla təhsil aldıqları müddətdə təhsil haqqı dövlət büdcəsinin vəsait hesabına ödənilir. Valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlar övladlığa götürüldükdə və bu hüququ saxlanılır. Bir də müəllimə, məcburi köçkün statusu olan insanların ödənişli təhsil haqqısı ödənilmir. Məsələn, mən o vaxtı kollecdə oxuyanda biz məcburi köçkün idik deyə mən ödənişli idi mənim ixtisasım, amma ödəmirdik. Yalnız burada valideyni itirmişlərdən danışılır. Deməli, belə bir sual verəcəm sizə. Məsəl üçün, bizim təhsil müəssisələrimizdə, məsəl üçün, dini qurumların yaradılmasına, onların fəaliyyətinə yol verilirmi? Xeyr. Bəli, biz deyirik ki, bizdə din dövlətdən ayrıdır. Ayrıdır, Ola bəli. bilər biz müsəlman ölkəsi ola bilərik. Bizim dinimiz başqadır. Yəni, əlbəttə ki, müsəlmanıq, amma din dövlətdən ayrıdır. Dinin təbliği təhsil müəssisələrinə icazə verilmir. Təhsil müəssisəsində təhsil idarə etmə və digər təhsil orqanlarında siyasi partiyaların və dini qurumların deməli strukturlarının yaradılmasına və fəaliyyətinə qəti yol verilmir, qadağandır. Yəni icazə yoxdur. Düzdür. Bəs bizim Azərbaycan Respublikasında geyim forması necə müəyyən edilir? Geyim necədir? Yəni necə təşkil edilir? Hansı qurum tərəfindən təşkil olunur bu? Nizamnamə ilə tənzimlənir qanun. Təhsil haqqında nizamnamə ilə. Deməli, məsəl üçün, məktəblərdə həm müəllimlərin, həm də şagirdlərin geyim qaydası olmalı. Ümumiyyətlə, müəllimlərin korporativ geyim qaydası olmalıdır. Müəllim, məsəl üçün, nətər gəldi, geyinib gəlməz də. Olmaz. Məsəl üçün, adi bir spor ayaqqabısı da qadağanlı məktəbə. Şal var, spor ayaqqabısı. Amma indi geyinənlər də var deyəsən. Amma bu uyğun deyil də. Geyim nəyinə uyğun deyil.
Məsəl üçün uşaqların da, şagirdlərin də həmçinin geyim qaydası olmalıdır. Geyiminə görə nətər deyim? Seçilməməlidir də Məktəbdə, bəli. uşaqlar bir Deməli, yerindən. bəli. Belə deyək də, Azərbaycan Respublikasında bütün təhsil müəssisələrində dövlət ümumi təhsil müəssisələri istisna olmaqla, deməli, təhsil alanların geyim formaları təhsil müəssisəsi nizamnaməsi ilə müəyyən edilir. Dövlət ümumi təhsil müəssisəsində təhsil alanların geyim formaları ümumi təhsil haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq müəyyən edilir. Deməli, burada biz nizamnamə sözünə rast gələcəyik neçə dəfələrə. Yəni, nizamnamə nədir? Bu nizamnamə nə deyən şeydir? Bu nizamnamə, deməli, bütün təhsil müəssisələrində nizamnaməsi olmalıdır. O nizamnaməyə uyğun necə olurdu? Məsəl üçün, belə deyək ki, məktəb nizamnaməsində nə olur? Məsəl üçün, məktəbin adı, ünvanı, mülkiyyət forması, dövlət, bələdiyyə və özəldimi, hüquqi statusu, məktəb fəaliyyətinin məqsədi, istiqamətləri, məsəl üçün, təhsil prosesi necə təşkil olunur, məktəbin əsas və əlavə təhsil xidmətləri, tərbiyəvi işlər, ümumiyyətlə, məktəb direktorunun hüquqi və vəzifəsi, direktorun müavini, məktəb şurası, valideyn komitəsi, pedaqoq şuru, ümumiyyətlə, tədris prosesi haqqında, nə bilim, idarə etmə haqqında, şagirdlər haqqında hər tərəfli orada məlumat yazılır. Yəni, nizamnamə bütün məktəblərdə olmalıdır və hazır şəkildə hazırlanıb hər məktəbin öz nizamnaməsi belə divardan asılmalı olmalıdır. Yəni, həm bu məktəbin nizamnaməsinə görə, həm də ki, deməli ki, ümumi təhsil haqqında qanuna uyğun olaraq müəyyən edilir şagirdlərin geyim formaları. Şimdi baxaq. Bir də belə, başqa xanım varmı? İstəsəz siz də yanına digər xanımın sual cavab edək. Varmı? Kim var? Səsinizi çıxardın, mən görmürəm sizi. Burada ekran paylaşım etmişəm. Sonra deyərsiniz ki, sırf bir nəfərlə danışırıq. Səsinizi açın, xanımlar. Varmı digər xanım suallar cavaba qoşulası? Müəlliməm, mən başa düşmədiyimi soruşmaq istəyirdim sual-cavabdan çox. Aha, biz onda sona çataraq sonra soruşarsınız. Olarmı? Olar, olar. Ha, bir də var idi ki, məsəl üçün, belə sual verə bilərik ki, dövlət təhsil müəssisəsi deyək ki, öz fəaliyyətini necə həyata keçirir? O öz fəaliyyətini həyata keçirməkdə sərbəstdirmi? Məsəl üçün, hansı səlahiyyətlər çərçivəsində o öz fəaliyyətini həyata keçirə bilər? Buradan da bir dənə sual çıxası da ortaya. Məsəl üçün, deyir ki, dövlət ali təhsil müəssisələrinin müvafiq icra hakimiyyəti orqanı müəyyən etdiyi səlahiyyətlər çərçivəsində muxtariyyət hüququ statusu verilə bilər və muxtariyyət hüququna malik təhsil müəssisəsi qanunvericiliyinə və öz nizamnaməsinə uyğun olaraq tədris, elmi, tədqiqat, kadr, maliyyə, təsərrüfat və digər fəaliyyəti həyata keçirə bilər. Məsəl üçün, burada ən əsası nə sualı deyirdi? Məsəl üçün, burada muxtariyyət nədir? Muxtariyyət deyənə nə başa düşürsünüz? Deyə bilsəz deyin, deyə bilməsəz mən deyəcəm. Sizcə muxtariyyət sözü nə başa düşürsünüz muxtariyyət deyəndə? Sərbəst idarə etmə. Bəli, bəli. Deyir ki, dövlət ali təhsil müəssisəsi müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi səlahiyyətlər çərçivəsində muxtariyyət hüququ verilə bilər. Muxtariyyət hüququna malik təhsil müəssisəsi qanunvericiliyə və öz nizamnaməsinə uyğun olaraq tədris, elmi tədqiqat, kadr, maliyyə, təsərrüfat və digər fəaliyyəti həyata keçirməklə sərbəstdir. Yəni, muxtariyyət nədir? Belə deyək ki, muxtariyyət özü sərbəstlik deməkdir. Təhsil müəssisələrinin məsələn muxtariyyət hüququ nədir belə deyə bilərik ki, təhsil müəssisələrinin muxtariyyət hüququ elə bil ki, məktəb, kollec, ali təhsil müəssisələrinin öz fəaliyyətinin müəyyən hissəsini sərbəst tənzimləmək hüququdur. Yəni, məsəl üçün, bu onların daha səmərəli işləməsinə, tədris keyfiyyəti yüksəlməsinə xidmət edir. Yəni, məsəl üçün, bu onlara icazə verilibsə, muxtariyyət verilirsə,
o verilən icazə çərçivəsində o həyata keçirir də. Məsəl üçün o fəaliyyəti həyata keçirməkdə sərbəstdir. Bu deməkdir. Məsəl üçün maliyyə muxtariyyəti var, ola bilər ki, maliyyə işlərini həyata keçirə bilər. Bəs təhsil müəssisəsinin yaradılması hansı qayda ilə həyata keçirilir? Olan yaradılması və ləğvi. Məsəl üçün, qanunvericilikdə müəyyən edilmiş qaydada da, əgər təhsil müəssisəsi həm yaradılması, həm də ləğvi olmalıdırsa, yalnız qanunvericilikdə müəyyən edilmiş qaydada həyata keçirir. Yalnız, məsəl üçün, biz qayda qanunlar olan bir dövlətdə yaşayırıqsa, konstitusiyası olan bir dövlətdə yaşayırıqsa, əlbəttə ki, mütləq şəkildə bizim hər işimiz qayda qanunlara, qanunvericiliyə yönəlir, söykənir. Bəli. Məsəl üçün, digərlər sual ola bilər ki, məsəl üçün, təhsil müəssisəsi hüquqi şəxs və müstəqil balansa malikdir və onlar, belə deyək ki, banklarda hesablaşma apara bilərmi və digər hesablar ola bilərmi? Məsəl üçün, təhsil müəssisəsi mövcud qanunvericilik çərçivəsində inzibati və maliyyə təsərrüfat fəaliyyətini həyata keçirməkdə sərbəstdir. Bəli, bu ola bilər. Məsəl üçün, təhsil müəssisəsi belə deyək ki, məsəl üçün, necə məsuliyyət daşıyır? Təhsil müəssisəsi öz fəaliyyətinə görə vətəndaşlar, cəmiyyət və dövlət qarşısında məsuliyyət daşıyır. Bir də, belə bir sual verim sizə. Eşidirsiniz Zərif xanım? Məsəl üçün, Bəli, müəllim, elə buradayım, deyək ki, bəli. məsəl üçün, bizdə elə bir ki, Azərbaycan Respublikasında fəaliyyət göstərən ali və orta ixtisas təhsil müəssisələri hansı elektron məlumat sisteminə qoşulmuşdur? Hə, məktəblərdə şagird məzun sistemidir, universitetdə də tələbə Sağ məzun. olun. Bəli, bəli. Ay, sağ ol, bəli. Yəni, çox kirli bir Bir şagirdlərin qeydiyyatı hamısı orada aparılır. Çünki biz də məktəbdə işləyirəm axı mən. Oradan da bilirəm qızlar işlədikcə. Hamısının qiymətləri filan ora yazırlar. Bəli. Təhsil Bəli. müəssisələrində bəs psixoloji xidmət təşkil olunur və psixoloji yardım haqqında Azərbaycan Respublikası qanunu tələblərinə riayət etməklə psixoloji yardım həyata keçirilir və bu psixoloji xidmətin təşkilini hansı orqan tərəfindən müəyyən edilir? Psixoloji. Deməli, psixoloji xidmətin təşkili qaydaları müvafiq icra hakimiyyəti orqanlarının, bəli, müəyyən etdiyi orqan, qurum tərəfindən müəyyən edilir. Məsəl üçün, biz demişdik ki, keçən dərslərimizdə də rastınıza hardasa qarşınıza çıxsa ki, müvafiq icra hakimiyyəti orqanı o rayonda olan icra hakimiyyəti orqanlarından deyil, o məsəl üçün, ola bilər ki, regional təhsil idarəsidir, ola bilər təhsil nazirliyidir, yəni icra hakimiyyəti orqanı bunlar sayılır. Deməli, xanımlar, məsəl üçün, siz bunu 14-ü bir-iki dəfə də oxusaz, sizin üçün qaranlıq olan heç bir şey olmayasıdır. Məsəl üçün, baxın, mən sizə demişdim ki, qeydlərinizi apararsınız və mən qrupa yazacağım onu, siz dəftərinizi yazarsınız, hansı maddələr olmalıdır deyə. Biz indi keçəcəyik 17-ni. Məsəl üçün, baxın, 14-də elə bir çətinlik yoxdur. Nöqtə-nöqtə əzbərləmənizə də ehtiyac yoxdur. Baxın, deməli, 17-də danışılır təhsilin pillələri və səviyyələrindən. Məsəl üçün, maddə 14-də təhsilin pillələri və səviyyələrindən danışılır. Məsəl üçün, baxırıq biz. Burada da siz mütləq şəkildə yazmağınız lazımdır. Mən cədvəlini də çəkib ataram sizə, özüm cızır da, siz özünüz də edə bilərsiniz bunu. Biz burada təhsilin pilləsini və səviyyəsini ayırmalıyıq. Belə deyim ki, ilk başdan, həmişə deyirəm mən bunu xanımlara, ən çox da burada çaşan xanımlar olur. İlk öncə təhsilin necə öyrənirsinizsə, məsəl üçün, orada
düzgün öyrənməlisiniz. Yaxşı bir dəfə birincidən düzgün yadda saxlaması ki, qarışdırmayasınız. Belə deyək ki, məsəl üçün təhsilin pilləsi, mən belə deyirəm ki, ağacın köküdür. Səviyyəsi isə onun budaqlarıdır. Təsəvvürünüzə gətirin, kök, bir də budaqlar şaxələnir. Pillə Bəli. kökdür. Pillə kökdür. Səviyyə isə onun budaqlarıdır, şaxələnibdir də, elə deyilmi? Ağaca baxanda kənardan görürsüz bir kökü var. Belə yoğun bu kökdür da. Bəli. Bir də var ki, yuxarısında da onun şaxələnən budaqları var. Siz bir anlıq təsəvvürünüzə bunu gətirin. Yadınıza saxlayın, pillə ağacın köküdür, səviyyə budaqlarıdır. İndi biz baxırıq ki, bu pillədən neçə dənə var? Bizim təhsil pilləmiz neçə dənədir? Ekranı görürsüz də elə hamınız. Bəli, bəli. Diqqətli olun, orada qırmızılara biz baxırıq. Baxın, deməli biz dedik ki, 5 dənə təhsil pilləmiz var. Məktəbə qədər təhsil, ümumi təhsil, peşə təhsili, orta ixtisas təhsili və ali təhsil. Bunlar bizim pillələrimizdir. Deməli 5 pilləmizin amma 3-ünün səviyyəsi var, ikisinin səviyyəsi yoxdur. Biz dedik ki, pillə köküdür, səviyyə budaqlarıdır. Deməli bu kök 5 dənə kökümüz var və bu 5 dənə kökümüzün də hərəsinin ayrı-ayrı budaqları var. Oldumu? Deməli bu 5 dənə kökdən ümumiyyətlə ikisinin budaqları zadı yoxdur. Onu qoyun kənara. 3 ağacımızın budağı var. Belə başa salın sizi. Deməli hansılardır bu səviyyələri olan? Pillənin səviyyəsi hansılardır? Deməli 5 dənə pilləmiz var idi. Diqqətli olun. Məktəbə qədər təhsil, ümumi təhsil, peşə təhsili, orta ixtisas təhsili, ali təhsil. İndi biz bura fikir verəndə baxırıq ki, bu 5 pilləmizin deyirik 3-ünün səviyyəsi var. Bir zəhmət səslər bağlayarız. 3-ünün səviyyəsi var, ikisinin səviyyəsi yoxdur. Baxaq, səviyyəsi olanlar hansılardır? Deməli 5 pillənin səviyyəsi, hansı pillələrin səviyyəsi var? Deməli ümumi təhsilin səviyyəsi var, peşə təhsilinin səviyyəsi var, bir də ali təhsilin səviyyəsi var. Orada adını çəkmədiyim hansı qaldı? Məktəbə qədərlə orta ixtisas təhsilinin səviyyəsi yoxdur. Baxın, onu siz mütləq dəftərinizə yazın. Daha yaxşı, daha rahat öyrənəcəksiniz. Elə bir çətinliyi də yoxdur. Deməli, biz dedik 5 pilləmiz var. 5 pilləmizin 3-ünün səviyyəsi var, ikisinin səviyyəsi yoxdur. Səviyyəsi olanlar məktəbə, ümumi təhsil, peşə təhsili, ali təhsil. Bunların səviyyəsi var. Amma məktəbə qədər təhsillə orta ixtisas təhsilinin səviyyələri yoxdur. Siz özünüz onu ayrıca yazarsınız və qeyd altından da xətt çəkərsiniz ki, gözünüzə tez çarpsın, dəysin ki, bunların səviyyəsi yoxdur. Məsəl üçün, ümumi təhsilin səviyyələri hansıdır? Ümumi təhsilin səviyyəsi ibtidai təhsil, ümumi orta təhsil, tam orta təhsildir. Məsəl üçün, ibtidai təhsil 1-dən 4-ə kimi siniflər təşkil edilir. Ümumi orta təhsil 5-9-u, tam orta isə 10-11-i və biz bir də o biri pilləmizə baxırıq. Peşə təhsili olan pilləmizin də 3 dənə səviyyəsi var. İlk peşə təhsili, texniki peşə təhsili, yüksək texniki peşə təhsili. Deməli, bu peşə təhsilinin səviyyələridir. Orta ixtisas təhsilinin dedik, səviyyəsi yoxdur. Bir də bakalavriat, bir də ali təhsilin səviyyələrinə baxırıq. Burada bakalavriatdır, magistraturadır, doktoranturadır. Məsəl üçün, bakalavriat əsas bazı ali tip təhsilidir. Magistratura, rezidentura, doktorantura, adjunktura. Baxın, burada dedik ki, təhsilin pillələri və səviyyələri arasında qarşılıqlı əlaqə və varislik təmin olunur. Biz dedik ki, məsəl üçün, hər bir təhsil pilləsi və səviyyəsi, məktəbə qədər təhsil pilləsi və ümumi təhsil pilləsinin ibtidai təhsil səviyyəsi istisna olmaqla yekun attestasiya nəticələrinə uyğun olaraq məzunlar təhsil haqqında dövlət sənədinin verilməsi ilə başa çatır. Belə, məsəl üçün, əgər siz bunu oxusanız, bir də qeyd dəftərinizə yazsanız, hər bir buna ayrı-ayrılıqda ayıra biləcəksiniz. Yəni, heç bir çətinliyi olmayasıdır sizə. Ola bilir, bəzən xanımlar vaxt tapanda dərsdən sonra oxumağa cəhd edirlər. Yəni, əgər vaxt varsa, olmazsa sonki gün oxuyur, nə bilim, yəni, daha yaxşı öyrənməniz üçün özünüzə vaxt ayırırsınız, yaxşı olar. İndi sizin indi öz işiniz ola bilər ki, nə vaxt oxuyacağınızı özünüz qərar verirsiniz, hansı materialı, hansı dərsi.
Bir də var idi, digər maddələrdə də mən istəmirəm onları üst-üstdən olsun sizə. Hələ bir iki xanım da deyəsən maddə 14-ü oxumayıblar. Ona görə mən əgər daha da artıq nəsə keçərəmsə, verərəmsə, onlar üçün daha ağır ola bilər. Siz burada səviyyə ilə pillədə nəsə başa düşməyən bir şey varmı? Bir dənə deyin. Sizdən hansınızın yadında nə qaldı? Kim bunları ayrıca saya bilər? İlk hansınız? Mənim yadımda qaldı müəllimə. Ha, danışan kimdir? Səssizdən ayıramıyorum. Yaxşı, buyurun deyin hansı, necə deyə bilərsiniz siz? Məsəl üçün sizə sual verirəm. Neçə dənə təhsil pilləsi var? 5 dənə müəllimə. Məktəbə qədər təhsil, ümumi təhsil, peşə təhsili, orta ixtisas təhsili, bir də ali təhsil. Aha, sağ ol. Bəs bu 5 pillənin neçəsinin səviyyəsi var, neçəsinin səviyyəsi yoxdur? Üçünün var, ümumi təhsil, peşə təhsili, bir də ali təhsilin var səviyyəsi. Amma məktəbə qədər təhsillə orta ixtisas təhsilin səviyyələri yoxdur. Yox, bəli. Oxuyun, oradan oxuyub elə deyə bilərsiniz. Göz yaddaşı çox şey həll edir. Olsun, siz baxın. İlk dəfədir. Deməli, bəs ümumi təhsilin səviyyələri hansıdır? Müəllimə, ibtidai təhsil, ümumi təhsil, tam orta təhsil. Peşə təhsilinin İlk peşə təhsili, texniki peşə təhsili, bir də yüksək texniki peşə təhsili. Müəllimə, yüksək texniki peşə təhsili nə, məsələn? Tam başa düşmədim orası. bir dəqiqə. Necə? Mən dərsliyəm. Yüksək texniki peşə təhsili. Bir dəqiqə. Mən dərsliyəm, hələ dərs bitməyib. Hə? Ana hələ dərsliyəm, dərs bitməyib də, yaxşı. Bir dəqiqə xanımlar üzrə. Gəlir səsim xanımlar? Səsim gəlirmi? Bəli, bəli. Aha, nəsə sual vermişdiniz deyəsən, bir dənə təkrarlasın. Mən sual vermişdim, mənim. Peşə təhsilində sual vermişdim ki, onları ayırd edə bilmirdim. İlk peşə təhsilindən yüksək texniki peşə təhsilinə. Elə bil yüksək peşə, belə deyək, yüksək peşə təhsili, məsəl üçün yüksək texniki peşə təhsili almış şəxs subakalavr sayılır. Məsəl üçün heç bir imtahanda iştirak etmədən o qəbul ola bilir, məsəl üçün universitetə. Ola bilir ki, məsəl üçün yüksək peşə təhsilindən yüksək peşə təhsili alan şəxs, belə deyək, yüksək texniki peşə təhsili almış şəxs subakalavr sayılır və heç bir imtahanlarda iştirak etmədən universitetə qəbul ola bilir. Məsələn, çünki bakalavr yüksək texniki peşə təhsili səviyyəsində və orta ixtisas təhsili pilləsində məzunlara verilən, belə deyək də, məsəl üçün məzunlara verilən peşə ixtisas dərəcəsidir. Bu dərəcə sayılır. Yəni yüksək texniki peşə təhsili olan, məsəl üçün kollec təhsilinə bərabər tutulur. Belə bu həmçinin də bu məsələ peşə təhsili haqqında Azərbaycan Respublikası qanunu da öz təsdiqini tapıbdır. Yəni belədir. Bir də sizə bir dənə sual verəcəm. Kim istəsəz dəyişilə bilər xanımlar. Yəni başqa hansı xanıma sual verin bu haqqda? Bax, onsuz da bilməm, oxumaq vaxtınız olmasa belə burada bət öyrənin də. Sualı verin, belə bilsək hansımıza cavab verək. Yaxşı. Deməli belə deyəcəm. Doktorantura səviyyədirmi, pillədirmi? Pillədir, yox, səviyyədir, səviyyə. Səviyyə müəllimə. Tam orta təhsil səviyyədirmi, pillədirmi? Tez cavab. Pillədir. Pillədir.
Tam orta təhsil. Səviyyə qarışdırdım Aha. müəllimə. Peşə təhsili səviyyədir, pillədirmi? Səviyyə Pillə, deyək. pillə. Peşə təhsili. Aha. Ali təhsil səviyyədir, pillədirmi? Pillə. Məktəbə qədər təhsil səviyyədir, pillədirmi? Pillə. Pillədir. Hı. Mhm. Orta ixtisas təhsili səviyyədir, pillədirmi? Pillədir mən. Baxın, mən burada bu ekranda qoymuşam. Sizin gözünüzün qabağında dursun. Özdə pillələr ayrıcı qırmızı ilə işarələnib ki, elə bir dəfəlik bilin ki, pillədir. Tez oradan baxın. Yəni, məsəl üçün, sonra da yadınızda daha yaxşı qalsın da. İbtidai təhsil səviyyədir, pillədirmi? Səviyyə. Aha, sağ ol. İlk peşə təhsili səviyyədir, pillədirmi? Səviyyə. Səviyyədə. Xanımlar, indi neçə xanım kompüter təşkil edə bilir? Mən bu kaydı dayandırım bir dəqiqə.